Qərbdəki, Rusiyadakı, İrandakı bir sıra dairələr var güclərlə çalışırlar ki, Bakıda keçiriləcək COP29 sammitinə qədər vəziyyət gərgin olsun. Bunun üçün əllərindən gələni edirlər. Bunu hazırlaşın. Bakıda küçələrdə sahibsiz itlərin qətliamı başlığı olacaq, işsizlər başlığı olacaq, uşaq pulu məsələsi olacaq və s. və s. və s. Qərb ölkələrinin də Azərbaycandakı səfirlikləri bununla bağlı olaraq Azərbaycanda müəyyən taban mənsublarına çox aktiv danışıqlar aparırlar. Təlimatlar verirlər. Maliyyələr ayırırlar ki, COP29-a qədər həm mediada, xüsusilə sosial şəbəkələrdə ciddi bir bifurkasiya, ciddi bir partlayış olsun. Amma o da olmayacaq. O da mümkün deyil. Ona görə yox ki, Azərbaycanda hər şey gözəldir. Yox, hər şey gözəl deyil. Ona görə ki, Azərbaycanda bunların stavka etdikləri qüvvələr bivecdir. Potensialı yoxdur. Eynən Paşinyan kimi. Paşinyanın mətbuat konferansı haqqında son nüansını mən diqqətinizə çatdırmaq istəyərdim. Paşinyan nəyin bahasına olursa olsun hakimiyyətdə qalmaq istəyir. Paşinyan bilir ki, Rusiya meydan oxudu. Üzr istəyirəm. Və Paşinyan bilir ki, Putin qəzəblənib. Rusiyanın ermənilər tərəfindən edilmiş bu demarşı boş-boşuna buraxacağını mən qətiyyən düşünmürəm. Putin mütləq bunun cavabını verəcək. Rusiyanın başı hələlik Ukraynaya qarşı amma unutmamalıyıq ki, Rusiya tarix boyu Cənubi Qafqazda öz maraqlarını bəyan edib. Və deyirlər ki, bizim tarixi burada missiyamız var. Və Rusiya heç bir halda Cənubi Qafqazdakı proseslərə müdaxilə imkanlarını, rıçaqlarını əldən vermək istəmir. Və Rusiyanın son olaraq onu deyim ki, əsas hədəfi Ermənistanın avrointeqrasiyaya yönəlmiş siyasətini alt-üst etməkdir. Bunun üçün Rusiya əlindən gələni edəcək. İndi yox, birazdan.